Salam əziz balalar, hər birinizi xoş gördük. Bu günləri mən sizə 4-cü sinif böyük summativ qiymətləndirmə, yəni bütün fənlərdən olan böyük summativ qiymətləndirmələrin izahını verəcəm. Hər sualın bal dəyəri qarşısında qeyd olunubdu. Bunu Google-da axtarış versə, sizin də qarşınızda PDF formatında çıxacaq. Yəni mən də Google-dan axtarmışam PDF-i və onları irəsilmə çıxan bütün ə e, BSG-lər izah etməyə çalışacağam ki, hansı ki bu qarşıda gələn BSG-lərdə siz ən azı hansı tipli suallar düşür e, və o sualları necə həll etmək olar. Bu gün də mən sizə köməkliklər edəcəm, kömək edəcəm. Gəlin baxaq. 1-ci Azərbaycan dil fənnindən başlayıram. Solsu sol, sol, lampa mətnimiz belədir. Buna eyni zamanda solsu sol, sol, lampanı iş dəftərlərində də olan bir mətn, indi metodik vasitədə verilibdi. Gəlin tanış olaq stolsu lampanın dərdi var idi. Axı yazçı əsərlərinin hamısını onun işığında yazırdı. Bu vaxt lampa ilə yazçı eyni həycan keçirirdi. Bir dəfə işıqlar söndüyü üçün yazçı həmin gecə işləmədi. Elə o zaman stolsu lampa yəqin etdi ki, yazçı işıqsız işləyə bilməz. Ona işığı ötürən isə lampa idi. İc lampanı Tomas Edison 1879-cu ildə ixtira etmişdir. Digər ki əsərlər çap olunanda onların e, üstündə ancaq yazıcının adı yazılırdı. Heç kəsin ağzına bir ağlına belə gəlmirdi ki, bu balaca nağıllarda sulsu lampanın gözlərinin nuru var. 1-ci sətirdə nöqtənin yerinə hansı söz uyğun gəlir? Axı yazçı əsərlərin hamısını onun işığında yazırdı. Nəhayət ki, demək olar ki, deyəsən. Demək olar ki, daha uyğun, nəhayət ki, düzgün gəlmir deyəsən də uyğun gəlmir. Axı yazıçə əsərlərinin demək olar ki, son işində yazırdım. 2-ci sual. Qara rəngdə verilmiş sözdə nöqtələrin yerinə uyğun gələn saitləri seç. H, y, ç, a, ə, a. Baxırıq, 2ə, 1a, C variantındadır altından xətcəmişdir də hansı sözlə əvəz etmək? Olar, altından xətcəmiş bir i ilədir, bir də ancaqdır. Uşaqlar i ilə qoşma, bir də bağlayıcı ola bilər. Gənc cümlədə baxaq görə i ilə nədir burada? Bu vaxt lampa ilə yazılışı. Lamp, yəni lampa ilə yazıcını bir-birinə bağlayıb, yəni bağlayıcıdır. Eee biz bunu və ilə, i-ləni nə ilə əvəz etmək olar? İ-ləni eee uşaqlar və ilə əvəz etmək olar ancaq ancaq bağlayıcı da ola bilər, ətat da ola bilər. Bu cümlədə ancaq sözünə görə yalnızla əvəz edə biliriksə, deməli bu ətatdır. Ancaq sözünün deməli yalnızdan əvəz etdiyimiz zaman nə olur uşaqlar? Ətat olur. Amma ancaq, lakin Bunlarsə bağlayıcı olur uşaqlar. Gəlin biz cümləmizə məntiqimizə baxaq. Digər kiəsərlər çapında onların üstündə ancaq yalnız məhdudlaşdırır. Baxın, ancaq yalnız yazçı adı yazılıb. Bu zaman B var, toyğun gəlir. Verilmiş işıq sözünün harda səhifə yazılır? Uşaqlar, nə? İşıq sözünün sonunda q olar. Burda q-ya çevrilir çünki saitlə başlayan şəkilçi əlavə olunduğu üçün q-ı əvəzlənməsi baş veribdir. İkinci variantda isə olduğu kimidir. Samitlə başlayan şəkilçi olduqda heç bir dəyişiklik baş verməyib, ancaq C variantında e, tələffüz forması yazılıb şıxsız. Bu da səhvdir. Nəhayət 5-ci sualda nömrələnmiş cümlələrdən hansı mətnin məzmununa uyğun deyil? Gəlin baxaq. Bu vaxt lampa ilə yazıcı eyni həyəcanı keçirdi. Burada stolsu lampadan bəhs olunur, mətnimiz bədii mətndir. Növbəti cümlə ikinci cümlədə elə o zaman sol flamba yəqin etdi ki, yazçı işıqsız işləyə bilməz. Üçüncü cümlə ik lampanı Tomas Edison 1879-cu ildə ixtira etmişdi. Hardasa lampanla əlaqəli bir elə, belə deyək də lampanla əlaqəli bir cümlədir, lakin bu elmi bir məlumatdır. O zaman üçüncü cümlə mətnimizə uyğun gəlmir. Təbiət sözü tələffüz zaman necə tələffüz olunur uşaqlar? Gəlin baxaq. Təbiət. Və fikir verdi sizə bizdən hərfin yoxs, səsi soruşur. 1 2 3 4 5i soruş. 5-ci səs əlbət ki, y. Qoşu samitli sözlərin birində birinci samit fərqli tələffüz edilir. Mürəkkəb necə tələffüz olunur? Mürək. 2-ci k-yə çevrildi tələffüz formada. Çaqqalda. Çaq gal. 2-ci çevrildi. Əlbəttə sözü əl. bet də oldu. 2-ci çevrildi. Hansında 1-ci çevrildi? Baxın, chaqqalar, baxın, 1-ci q nəyə çevrildi? k-ya çevrildi. Deməli, doğru cavab burda nə olacaq? B variantı olacaq, uşaqlar. 1-ci samitin fərqli tələffüz olunmasını istəyir. Fikir verdisə bütün variantlarda tələffüzlər fərqli oldu. Lakin bizdən 1-incinin istədiyin üçün B variantını seçdik. Hansı söz leksik mənaya malik deyil? Uşaqlar, biz keçmişik 11 nitq hissəsi iki yerə bölə. Əsas və köməkçi. Əsas nitq hissələri leksik mənası olurdu, sualə cavab verdi, cümlə üzvü yerində işlənə bilərdi, sonuna şəkilçi qoşula bilərdi. Lakin köməkçi nitq hissələri sualə cavab vermir, cümlə üzvü ola bilmir, şəkilçi əlavə olunmur. Bilmir və s. Uşaqlar, yaxşı. Leksik mənanəyə malik olan nə deməkdir? Yəni o sözü tələffüs edərkən ağlınıza heç bir şey canlanmır. Hadisə deyəndə nə isə bir hadisə baş verməsi haqqını bir məlumatız o. Hadisə sözünə nə sual verə bilsən? Hadisələr, ullarla şəkli çata bilirsən. Deməli bu e, leksik mənanəyə malikdir. Bağban da insandır, şəxsdir ki, bağban sual verdim. Bağ sözünə bağban e, şəkilçi də əlavə olunub, amma halbuki deyəndə e, heç bir təsəvvürdə bir şey canlanmır. Növbəti sual 9-cu do, sualımız belədir. Yaman günün ömrü az olar, atalar sözünün mənasını müəyyən et. Yaman gün, hmm, nifrət, intiqam, səbir. Yəni deyir səbrilə əvvəl axır bu pis günlər keçib gedəcək, səbir etmək lazımdır. Bu səbrləndə əlaqəldir. Hansı cümlələrdə altına xətcəkəmişdiz? 1-ci cümlə e, söz cümlənin 2-ci dərəcəli üzvüdür. Çox təəssüf olsun ki, burada qeyd olunmayıbdı, amma biz cümlənə gəlin belə təhlil edək. Müəllim Təranın razıdır. Nə cədir? Razıdır xəbər. Kim? Müəllim kimdən? Tərlandan. Biz Lalə ilə görüşdü. Nə etdi? Görüşdü. Kim? Biz. Kim ilə? Leyla Le -le ilə. Kalçuq neftdən alınır. Nə edir? Alınır xəbər. Nədən? Neftdən alınır kalçuq. Kauçuk. Nədən alınır? Neftdən alınır. Uşaqlar, 2-ci dərəcəli düzülləri hamısında tapmışıq, təhlil etmişik. İndi burada altından xətcəkilmədiyi üçün hansı variant olduğunu qeyd edə bilməyəcəm. Çox təəssüf edirəm. 11-ci sual hansı cümlədə köməkçi nitq hissəsinin cümləyə təsir gücünü qüvvətləndirir? Təbii ki, bu ətatdır. Ədattan bəhs olunur. Gəlin baxaq, hansı cümlədə təsir gücünü atır? Siraç kimi. Baxın, burada qoşmadır, bənzətmə qoşmasıdır. Sözə qoşularaq cümlədə bənzədi. Siraç kimi dost tapmaq çətindir. Bir də qoşmadır getdi. Hətta körpə də yoxdan ayrılmışdı, bu qalsın. Doğru ilə yalan bir araya sıxmaz. Doğru ilə İləni venə əvəz edirəmsə bu bağlayıcıdır, bu da olmaz. İki sözü bir-birinə bağlayıb, hətta körpə də yoxdan ayrılmış. Hətta körpə də. Baxın, hətta cümlənin əynilə təsir gücünü artırıb. Ə sözlərdən biri səf yazılıb. Xətlər, üstün xətt, xətkəş. Normalda xətt sir Hə, vəsail sözlər, bir hecalı sözlər var ki, sonunda qoş samitlə işlənir. Xəttlə sözünə samitlə başlanan şəkilçi əlavə olunduqda o zaman t-nin biri düşür. Samitlə başlananda heç bir problem yoxdur. 2 t-nin kisə qalır, amma samitlə başlanan şəkilçi əlavə olunduğu üçün biri düşməldi. O zaman A variantı. Üstün xəttdə deyicəsiniz sonda niyə 2 tığı yoxdur? Üstün xətt yazılışında ümumiyyətlə bir dənə tığı landı. Xətt keçiddə də burada orfoqrafik səhv düşübdü. Ya e, yəqin ki bunu redaktə edən şəxs əşi e, yenə səhv yazıbdı. Amma səhv yazılma A variantıdır. Biri çox mənalı sözdür. Telefon, saat, acı çox mənalı söz nə idi? Zirmanlı sözdə, yəni sözün əsas məna ilə əlaqəsi olub ikinci əlavə məcazi məna tələdirdi. Baxaq, telefon, saat, acı. Telefon bir mənası var, saatın da bir mənası var, amma acı, acı söz, acı deyil, görsən məcazlıq var. Acı bibər həqiqi var, amma acı dil olmaq məcazlıq daşıyır. Sifətlə ismin birləşməsindən yaranan mürəkkəb sözü tapın. Dəvə-dabanı, ikisi də isimdir, olmaz. Uca boy. Boy isimdir, sifətdir uca da olar. Yaşıl karandaş ümumi söz birləşməsidir. Yəni olmayacaq. <laughs> Növbəti suala keçək. Tom Sawyerin macəralar əsəri kimindir? Mark Twaindir. Uşaqlar qeyd edirsiniz. Açıq sualdır. Qısa cavab Mark Twain. Müəllim dedikdə tələffüz zamanı düşən səsim. <laughs> bu iki qayda əsasən müəllim sözünün tələffüz zamanı söz düşmür olduğu kimi yazılır, amma keçənki qaydalara əsasən bu da çoxdanın testdə olduğu üçün müəllim deyə tələffüz olunur. Qeyd edirəm. Sözün əsas seçki haqqında danışarkən onun yazılışı deyil, nəyə əsas götürürsə tələffüzü. Gözəl kərləsinə çıxıf ifadəsinin yaxın mənalı ifadələri tap və cümlədə işlət. Məsələn, təəccüblənmək, heyran etlənmək. Heyrətlənmək. Cümlədə işlədin. O, yəni Bu cümlədə istifadə etməklə bir çətin bir şey deyil. Akif adlı qarşısında gördüyü zaman təəccübləndi. Xüsusi isimlərdən azından xətcəyin. Bir isimlərin, xət isimlərin özünə məxsusiyyətləri var. Ümumi və xüsusi oluq xüsusi isimlər eynicəcə əşyalara verilən adlara dəyidir və onlar böyük hərflə yazılır. Kitab ümumi isimdir. Meşəlik ümumi deyil, amma xüsusi isimdir. Teatr yox, mürəkkəb yox. Ağdam rayon adıdır. Şəki rayon adıdır jurnal yox, Avrasiya materik. E, deməli, məktəb olmaz, Zəngilan. Zəngilan rayon adı da götürdüyü, şəhər yox, sabun yox, Aras çay ev elən adı, Səməd insana verilən addır, göy göl gölə verilən addır. Sonra kitab olmaz, stol olmaz, Təbriz e, şəhərə verilən addır, Xalç olmaz, palto olmaz, İran e, ölkəyə verilən addır. Yarmat olmaz, millət olmaz. Olağanların altından xətt çəkmiş olduq qaçdı, getdi, uçdu nöqtələrin yerinə söz yazılmalıdır ki, söz sırasında d şəkilçinin, yəni d, di, du, düb dörddür yazılan şəkilçidir. İndi deməli, tı ilə olan işlənib, di ilə olan işləndi, du ilə olanlaşdırım. Ü ilə olan yoxdur, üzdü. Özümdən əlavə etdim. Gəlin keçək indi isə riyaziyyatına baxaq h 956275-dən b çıxıbdı 50207 alındı. B-nin yeni hansıda dolmalıdı? Deməli, çıxlanı tapmaqdan ötürü azalmadan fərqi çıxmaq lazımdır. 956275-dən çıxacam 50207-ni. Çıxaq. 5-dən 7 çıxmaq olmur. 15-dən 7 çıxanda 8. Burada 7-nin yeni 6 qaldı. 6-dan 0 6 eləyir. 2-dən 2 çıxanda 0, 6-dan 0, 65-dən 5, 0, 9-u burada. 96000 68. 96000 68 C variantı. 50 dənə yüzlüklə, 50 yüzlük nə deməkdir, uşaqlar? 50 dənə 100-üm 5000. 40 dənə onluğum nə deməkdir? 40 dənə 10-um 400. 5400 o da C variantım. Növbəti sualla keçək. İfadənin qiymətini hesabla. 6 kq 300 qramdan 2000 qram. 6 kq 6300 - 2000 qram eləyir 4300 qram. Bu nə deməkdir? 4 kq 300 qram. Qalıqlı bölmə əməli. Qism qismət 14, bölən 7, bölünən ən çox Necə olur? Uşaqlar tələsilə tez 14-ü vururlar. 7-yəm. <coughs> e, amma tələsməyin. Belə çünki burda ən çox söz var. Ümid edirəm bu tipləri əgər başa düşmüsünüzsə, bölmən komponentlərini yazın. Bölünən, bölən, bərabər qismət və qalıq. Bəzi misallarımız qalıqlıqdır. Bölünən məlum deyil mənə. Bu qalsın. Bölən 7-dir. Qismət 14. Yaxşı, məndə ən çox sözü dediyinə görə mən qalıq da nəzərə alacağam uşaqlar. Bir ədədi 7-yə bölürəm. Ala biləcəyim qalıqlar 1, 2, 3, 4, 5, 6 ola bilər. Mən də ən böyük qalıqdır, ən çox istəyir. Ona görə qalığa çox verim. Ən böyüğünü verim, 6-nı yəni. Mən indi bölünən tapmaqdan ötürəm. 14-ü vuracağam 7-yə ev üzərinə aldı keçəcəm. 98-in üstü 6, 6 gələndə 104 edir. Cavab A variantı. Hansı ədədin üzərinə 70 əlavə edib nəticəni 8-ə bölsək qismət 20 olar. Uşaqlar, əgər siz mən sürətlə danışb hesablayıramsa, siz videonu dayandırıb da özünüz suallara cavablaya bilərsiniz, özünüzü bu şəkildə yoxlaya bilərsiniz. Hansı ədədin üzərinə məsximni quraraq eləyəcəm. Hansı ədədə 70 əlavə edib nəticəni 8-ə bölüb nəticədə 20 alındı. Bu sizə belə qarışıq görünsə, mən sizə bunu sxemlə belə göstərəcəm. Hansısa bir ədədi fikrimdə tutmuşam, bilmirəm. Üstünə 70 gəlmişəm, nəticəm nə olub bilmirəm. Bölüb 8-ə və nəticədə 20 olub. Bunun adı sonuncu məlumatdan başlayaraq, əksinə olaraq işarələr dəyişir və hesablanır. Bölmüyüb 8-ə vururam 8-ə əksinə eləyir 160. 100 + 70 gəlib 160 almayıb əksinə işarəni dəyişirəm, çıxıram 70. 160-dan 70 çıxanda nəticədə 90 aldım. Variantlarla tapmağa çalışmayın, bu vaxtı uzala bilər. Çalışın, rahat hesablayın. Yəni mən sizə ikinci sual göstərdim. Sizə hansı rahatdırsa onu hesablayın. 6-cı sualda onun eynisidir. Əməllər Bu çox asan görünə bilər amma uşaqlar bəzən diqqətsizdir. Şagidlərimdə rast gəlin bu tiplərdə. Deməli nə edirsiniz? Tapırsınız. 6 * 7 = 42. Deyəsən mələ birinci e, müxtəlif əməllər olanda vurma yerinə etdirir. Mən sizdən razı, əla. Uşaqlar götürürlər burada 42-nə 32-nin birinci topludular, yox. Bax, artıq burada misal alınıbsa, əməllər ardıcılıqla davam edir. 100-dən birinci 42 çıxarsan, eləyər 58 8in üstə də 32 gələrsən 90 edir. Bu qədər sadə. Götüb 42 ilə 32-ni toplayıb sonra çıxsa cavabınız daha az alınacaq. 8-ci misala keçirəm. 1960 bölünsün x = 8. X-in qiyməti neçədir? Məhcul böləni tapmaqdan ötürük. Bölünləni 1960 bölərəm sə. 19-un içində 8 2 dəfə 16, 36-nın içində 8 4 dəfə 32 + 6 = 38 çıxanda 4, 0-da yana 40-ın içində 8, 5 dəfə 245. Siz bunu budaqlıb belə rahat görün. Ola bilər hansı uşaq bölməyə də çətinlik çəkə bilər. 19-un içində 8 2 dəfə 2 dəfə 8 = 16. 19 - 16 çıxanda 3, yuxarıdan 6-nı endirəm. 36-nın içində 8 4 dəfə 4 * 8 = 32. Qaldı 4. 0 da yuxarıdan yildim 48 + 8 = 5. 245 70 oldu. Hansı bəhtdə kəsrlər artan ardıcıllıqla verilmişdir? Gəlin baxaq. Artan nədir? Azdan çoxa doğru 1, 2, 3, 4, 5 şəkildə davam etməlidir. 2-dən sonra bir gəlsubu azalan gedibdir. Su heç düzgün getməyibdi. 2, 3, 4, 5-də 2, 5-də 3, 5-də 4 bu artıb. Bu isə azalıb 4 3 1 bizə artan deyir diqqətli ol. Növbətcə 10-cu tapşırığa baxaq. 8 3 eee deyir ki, böyükdür. Biz baxırıq ki, 8 3 böyükdür. 3-dən e, bax digər məxrəc də 8-dir. Yəni 3-dən kiçik olacaq nədir? 2 və 1 ola bilər. Variantlara baxıram, ancaq 2 var. 11-dən istə də öncədə, ə, uzunluq ölçü vahidlərinin çevrilməsi mövzusudur. Gəlin baxaq. 4 metr + 4 metr 50 santimetr + 375 santimetr + 30. Baxam, santimetr və metr qarışıq şəkildədir. Ya hamısını santimetrə çevirib toplayaram. Gəlin bir çi variant göstərim ki, kimə daha rahatdı ondan istifadə eləsən. Əvvəl bilməliyəm 1 metrim 100 santimetrdir. 100 santimetr. 4 metrim 400. 50 desinə gəlsəm 450. 3-ə gəlsə 375. Santimetrdə onsuz da çevirmək lazım yoxdur. 30 metrimi də 1 metrim 100 isə 30-u 100-ə vuran da 3000 eləyir. 3000 eləyir ıı, və bunların hamısını toplasam 3825 santimetr. Yaxşı. Bunu metrə ayırsam, 100-ə böləndə 38 metr 25 santimetr. Bunun bir başqa ikinci üsulu hesablaması var, misal üçün. 34 metr 25 santimetri necə edəcəm? Baxıram ki, bu üzr istəyirəm 34 deyirəm. 4 metr 50 santimetr qal qalsın bura. Bunu çevirəm metrə. 3 metr 20 75 santimetr. Bu da 30 metr. Bu qalsın. Metrləri bir topladım. 4-üncü də 3 7 30-da üstünə gələndə 37 metr. Metrləri bir topladım. Eyni ölçüləri bir topladım. 50 ilə də 75-i toplayanda eləyir 125 santimetr. Beynimdə bunu ayıram 100-ə, bir də 25-ə. 100 santimetr 1 metr değildi. Deməli bu bir də gəlirəm 37.38 metr 25 santimetr bu cür şəkildə hesablamış oldum. Baxaq, cəmi nə qədər? 1/4 kq + 400 q + 2/5 kq hesablayaq. 1 kq-ım əvvəl bilməliyəm. 1 kq-ı çevirmələri əzbərlə bilməliyəm yoxsa el hesablaya bilmərəm 1000 q. 1000-in 4-də biri nəyidir? Yəni 1000-i böləcəm 4-ə, vuracam 1-ə, o da eləyəcək 250 qram. Üstə gəlsin 400 qram boncuk da qramdır. 5-də 2 kq, kq yəni 1 kq qram, 1000 qramdır. 1000-i böləcəm 5-ə. Onu 5-ə böləndə 200. 200-ü də vursam 2-yə, eləcə 400. Üstünə 400-də gəldim. Elədi 1050 qram. O da nə deməkdir? 1 e, kilo 1 e, kq-ın 1000 qram değildi. 1000-nə ayırdım, yəni 1 kq-a geri qaldı 50 qramı. O da C variantı oldu. Baxaq. 4 litrlik qaba 4 litrlik qaba tutumu 1/4 litr olan qabla neçə dəfə su töksəm dolar. 4 litr. Əvvəl bilməliyəm 1 litrim 1000 millilitrdir. 4 litrim 4000. Deyir 4də 1 litr. Bax 4də 1 litr, yəni 1000-i bölürəm 4-ə, vururam 1-ə. Eləyir 250 millilitr. İndi bax mənim 4 litrimin içində nə qədər 250 var? 4000-i də bölərəm 250-yə. 0lar getdi. 40-ın 25. Bir dəfə 150750, 150-nin içində də 156, 16 cavab C variantı. C variantı burdadır. Növbəsində nə deyir? 1/2 istəsi 24 olan ədədin 1/3-i neçədir? Bax, deyir ki, 1/2-i 2-dən bir dənəsi, bax bir dənəsi 24. Onda bu da 24-dür. Yəni 24-ü Bölürəm 1-ə vururam 2 eləyir 48. Sonra 48-in də 1/3-ünü tapmamı istəyir. Bölürəm 3-ə vururam 1-ə. Eləyir 16. O da C variantıdır. Va birinci də va birinci də hissəsinə görə ədədin tapılmasıdır. İkincidə ədədin hissəsini tapılmasını istəyir, 1/3 hissəsini tapılmasını istəyir. Növbəti məsələyəm. Sürəti saatda 80 kilometr aut olan avtobus sürəti saatda 60 kilometr olan yük maşınından 30 kilometr qabaqdadır. 3 saat sonra aralarındakı məsafə nə qədər olacaq? 2 dənə maşın gedir. Aralarındakı məsafə 60 kilometrdir. Üzr istəyirəm, o deyə bu ondan 30 kilometr qabaqdadır. Burda 80 kilometrdən gedir, bu da 60-la gedir. Aralarında 20 kilometrlik də fərq var. Mən şəklə düzgün qurmadım, çünki sürəti saatda 80 kilometr avtobus 60 kilometrdən qabaqdadır. Deməli 80-lə gedən qabaqdadım. Va, bu saatda 60-la gedir. Bundan 30 kilometr qabaqda olan 80-lə gedən bir dənə də maşınımız var. 3 saatdan sonra onların arasındakı məsafə nə olacaq? Bax, 60-la gedən saat gedib. 80-lə gedəndə 3 saat gedibdim. Yəni vuracaqsan 3-ə. Amma bu 80-lə gedəm 30 kilometrdə qabaqda çıxmışdım. Qısaca bunun həll yolu nədir? 60-ı vururam 3-ə, eləyir 180. 80-i vururam 3-ə. Dəhələ 30-a gələm, çünki 30 kilometrə vaxtda 240, 270 sual ver, nə qədər qabaqda olacaq? Yəni 270-dən 180-ə çıxaram, eləyər 90. Başqa bir həll yolu. 80-dən çıxaram 60-ı, aralığında sürət fərqi 20-dir. 3 saatda bu olacaq 60, hələ 30 da qabaqdaydı, o qabaqda olan axı. Eləyəcək 90. Bu cür də həll edə bilərsiz. Bir digər yolda cədvəllə qurmaqla 1-ci avtomobil 2-ci avtomobil 1-ci saat, 2-ci saat, 3-cü saat. 1-ci avtomobil qabaqdakı Biri 60-la gedir, biri 80-lə gedir. Amma 80-lə gedəndə 30 da qabaqdaydı. Ona görə bu 110 olacaq. Bu 60-60 artır 120, 180. Bu isə 80-80 190, 190-də 80 270 belə gedir. Aralığındakı fərqi soruşanda 3 saatdan sonra 270-dən də 180-i çıxanda 90 tapmış olacaq. Gəlin digər bir məsələyə baxaq. Aralarındakı məsafə 4 kilometr olan A şəhərindən B şəhərinə eyni vaxtı iki avtomobil qarşı-qarşıya yola düşdü. A şəhərindən çıxan avtomobilin sürəti, avtomobil sürəti saatda 70, B şəhərindən çıxan avtomobilin sürəti saatda 85-dir. 2 saatdan sonra avtomobillər arasındakı məsafə nə qədər olacaq? Qarşı-qarşı sürət məsələsidir. A şəhərindən B şəhərinə gedən 70 ilə gedir saatda. B şəhərindən çıxan isə 85 ilə gedir. 2 saat bu yolda olacaq, 2 saat gedəcək. 2 saatda bu yolda olacaq. Deyək 2 saatdan sonra aralarındakı məsafə nə olacaq? Yolumuzun uzunluğu da 400-dür. Deməli 70 ilə gedən 2 saat yolda olsa 140 kilometr yol gedəcək. 85 ilə gedəndə 2 saat yoldu olsa, bu da gedər 170 və bunlar birlikdə 140 + 170 bir yerdə getdilər. Bunlar nə qədə getdilər bir yerdə? 310 km. Ay yolun uzunluğu nə qədə idi? 400 idi. Və mən biz ondan bir yerdə nə qədə getmişik? 310 geriyə qalır 90 km ə bunun bir düsturu var V1 / V2 vurulsun T = S-dən yox. Mən də bunu bu cür hal eləyə bilərdim. 70-in üstünə 85 gələrdim, vurardım. T 2 saat bərabərdir S-ə. Yəni 100 55 vurulsun 2, o da eləyir 310 və mənim yolumun uzunluğu 400 idi. 400-dən 310 çıxsaydım 90 edərdi. Bu cürdə həll etmiş olardıq. Hansı rahatdırsa ondan istifadə edim. Əin nöqtədən əksər istiqamətlərdə hərəkətə başlayan atlardan birinin sürəti saatda 7 kilometrdir. 4 saatdan sonra aralıqdakı məsafə 60 kilometr olarsa bir nöqtə götürüm A. Digər atlının sürətini istəyir məndən. Biri bu tərəfə gedir, biri də bu tərəfə gedir. Və bunlar arasında 60 kilometr yol var. Biri saatda 7 ilə gedir, 4 saat. 7 7 7 4. Bu birisi 4 saat gedir. Bu birisi də 4 saat gedir, amma onun sürəti məlum deyil. Bu 7 ilə gedən 4 saat gedibdi. Nə qədər yol gedibdi? 28, yəni 7 * 4 28. <coughs> Deməli 60 kilometrdən bu 28-ni gedib artıq geriyə qalır 32. Hə, bura 32 kilometr imiş. Amma 32 kilometri neçə saat dərsinə gedib? 4 saat dərsinə gedib. Bölərəm 4-ə eləyər 8. Deməli bunun saatda sürəti 8 yimiş. Digər halda da sürətini tapmış olduq. Bir digər də nə edə bilərsiz? 60 kilometr 4 saat ərzində getməyib. 60-ı bölərəm 4-ə 15. İkisinin birlikdə V1-nə V2-nin sürəti, yəni birinci abının ikinci abının sürəti 15 kilometr bölünsün saatdır. Birinin digər sürəti 15-dən də 7 çıxsam 8 edər. Bu cür də asan tapa bilərsiniz. Keçək digərinə. Aralarındakı məsafə 60 kilometr olan iki avtomobil eyni vaxtda, eyni istiqamətdə hərəkətə başladı. Birinci avtomobilin sürəti 100, ikincinin sürəti isə 80-dir. İkinci avtomobil birinciyindən qabaqdadır. Birinci avtomobil ikinci avtomobilə neçə saatdan sonra çatar? İkinci avtomobil birinciyindən qabaqdadır, yəni 80 olan qabaqdadır, 100 olan geridədir. Aralarında da 60-dır. tam buraya qədər məsafə 60-dır. 1-ci avtomobil olsun, bu V1 100-lə gedir. O, qabaqda olan isə 2-ci avtomobil idi, 80 kilometr/saat. Dəyərkə, ki, neçə saatdan sonra bu, bunu tapmanın yolu V1 - V2 əliyəci necə? Yəni 100-dən çıxacam 80. Sürət fərqini tapacam 20-dir. Aralarındakı məsafə 60 deyildi, 60-ı bölərəm 20-yə. Hər ikidən sıfırı silsən 3 saat. Bunu cədvəl qurmaqla həll etmək olar. Necə? Biri 100-lə gedir, biri də 60, e, 80-dən gedir. Lakin bu 80-lə gedən qabaq çıxanda 60 kilometr irəlidə idi. E, deməli nəcə quracağam? 1-ci 100-lə gedir 1-ci avtomobil, 2-ci avtomobil 80, 60, 140. Və birinci avtomobil 100-ü -100 artırır. 100, 200, 300. Bu isə ikinci avtomobil 80, 80 artı 140-ın üstə 80 gəldilə 220, 220 üstə 80, 300. Deməli bunlar 3 saatdan sonra 3 saatdan sonra nə etdilər? Artıq bir-birinə çatdılar. Bu saatda birinci avtomobil, ikinci avtomobil Və özünüz üçün cədvəl də qura, bunu hesablaya bilərsiz. Birinci avtomobil 100 km-də, ikinci avtomobil 80 km-də. Lakin ikinci avtomobilin bir şeyi var ki, o deməli nə qədər qabaqdaydı? 60 km qabaqdaydı. Onu necə alırıq 1-ci saatda? Yerdə qalandı çox asan həll olunur. 19-cu sual. Baba və nəvənin yaşları cəmi 80-dir. Bir babamız var, bir nəvəmiz var. Tam hissə modeli. Şagirdlərimin çox sevdiyi məsələlərdəndir tam hissə modeli. Baba və nəvənin yaşları cəmi 80-dir. Babanın yaşı nəvədən 4 dəfə çoxdur. Dənə demir. Əlbəttə ki baba Nəvədən düz 3 yaş böyülə bilməz bu absurd fikirdir. Deməli nəvəni biz bilmirik. Babamız ondan 4 qat böyükdür. 4 kubik çəkirik. Baba və nəvənin yaşlarını ayrı-ayrılıqda bizdən soruşur və bunların yaşları cəmi 80. Böyümə örtücənin sonunda 80 yazdım. Əvvəl mən nə edirəm? Kubiklərimi topluyuram. Yəni 1-üstə 4 gəldiyə eləyir 5 kubik. 80-i bölsəm 5-ə eləyir 1 30-ın içində 5 16. Nəvə oldu 16. Hər kubik 16 oldu. Bu nəvəmizdir. Babamızı tapmaq olsaq 16-nda vuraram. Babamdan 4 qat böyükdür. 64. Bu da oldu babam. Bizam baba ilə nəvəni hər birini ayıraraq da tapmamızı soruşurdu və mən də tapmış. Oldum həqiqət 64-ün 16-kəndi 80-ədir. Növbəti tapşırığımız belədir. Ən kiçik 6 rəqəmli ədədlə ən böyük 4 rəqəmli ədədin cəmi 100909dur. 900 çıxsa nəçi alınır? Ən kiçik 6 rəqəmlidir. 6 rəqəmlidirsə 6 xətt çəkirəm. Bəzən uşaqlar bunu başa düşməkdə çətinlik çəkir. Çümlələr biraz fasiləli oxuyun, daha rahat anlayacaqsınız. Ən kiçik 6 rəqəmli ədəd. Tez bunu fikirləşin. 6 xətt çəkdim, 6 rəqəmli olmalıdır, ən kiçik olmalıdır buraya 1 verirəm qalanlarına 0. Çünki məndə müxtəlif rəqəmlər falan cüt, tək söz soruşmadığı üçün hamısına 0 verdim. Ən böyük 4 rəqəmli ədəd. Ən böyük 4 rəqəmli ədəd 4-dən xətt çəkirəm 1 2 3 4. Ə, tək, cüt rəqəmlər müxtəlif falan sözlərindən istifadə etmədiyim üçün hamısını 9 verirəm. Və bunların cəmi söz deyir. Cəmi deyirsə toplayıram. 9 9 9 9, 9 0 1 cəmindən bunu çıxsam 100999 1000909 çıxsam nəçi alınar 99090 99090-900 çıxanda 9 bunlarda 0 yazma 9090 cavabını almış oldum